Kardeş kabağında öyle kardeş. Ne çetindi bilmirəm. Asker yoldaşlar nəvəsiyyəti necə yolub. Nənəmə dədəmə hansı xəbər yapar arzuday kardeş. Amma dünyada bir dana vəsiyyət heç yaddan çıxmaz. Ay əbəl fəz aləmlər sənə qurban olsun. Ya Allah, ya Allah. Mən bilmirəm bu qardaşımızın əvvəlinki yerə toprağa gələndə başını kim alıb düz üstə. Amma Əbəlfəzin başını bir şəxs aldı düz üstə ki, aləmləri heyran qoydu. İmam Hüseyin ağa. Baxdı o gözünə. Bilirsən nə dedi? Dedi Hüseyin. Qollarım yox qola Allah şadəm ki qardaş sənin üstə vurublar. Ya Əbəlfəz cahi dəyib ox cahi dəyib da. Buna bax ey səni Allah ağla qoy qardaşın ruhi duası olsun hamımıza. Cahi dəyib ox cahi dəyib daş bədənimdən qan su təkahır toprağa qardaş. Bədənimdən Hüseyin tərpət sənə gər ayrılacaq baş bədənimdən ay qardaş. Uca denən ya Hüseyin tərpət sənə gər ayrılacaq baş bədənimdən. Dedi enguşlar acar kurd olan kaç saklayabilmez. Bir bedende ki kol yok deyim kaç saklayabilmez. Allah analara sabır versin. Şehid analarına. Ben bir yakında bir meclisteydim. Allah şahidim olsun bir mənzərə gördüm. İnan Allah'a o aləm, o mənzərə, o səhnə elə də başımdan çıxmır. Bir ana öz oğlunu necə oxşayar, necə nalə eləyər. Öz oğlunu necə oxşayar, o ananı gördüm. Öz balasını oxşadı, oxşadı, ağladı. Bir dənə söz dedi, ox kimi batdı o söz mənə. Dedi gözü yollarda qalan balam lay lay. Gözü yollarda qalan bala, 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 bala. Naçam ölen balam lay lay, tək qalan balam lay lay. Ya sen, ay, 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 ay. Sen, sen, sen. Mevla nənər yer yerə əlbəttə oğul dərdi çəkər. Ağlayan gözlər üzə qurban olum. Qeylət üzə qurban olum. Axır sözüm olsun. Nənən yer yerə əlbəttə oğul dərdi çəkər. Bir dərdi deyim namərd evinə mərdi çəkər. Dedi Hüseyin, hələ bu şəhid anasıdır ya. Bir övladıdır da, oğludur da. Oğula ən tez yanan kim olar? Ən tez sızıldayan, ürəyi ağrıyan, cigəri yanan kim olar? Anadır da. Oğula ən yaxçı dost bəs kim olar? Anadır da, o da anadır da. Şəhid anasıdır. Şəhid anasının oxşamağını görsən sən Allah. Adamın qəlbini dağıdır. İçini parçalayır. Görün də Həzrəti Zəhra necə oxşar. O kəsik başı. Dedin nə növü cəzbəyə şükür. Hara gör səhdi Hüseyin. Mənzülüm xulü tənurində mübarəkdir Hüseyin.
qəmdi yenə yetdi mənə hicran gecəci Oğlum paşın əllərdə qalıb şam qariban gecəsi Ay bala uca denən ya Hüseyin